Sumqayıt şəhərində qış mövsümünə hazırlıqla bağlı Sumqayıt şəhər icra hakimiyyəti başçısının yanında şuranın iclası keçirilib. Yığıncağı açan Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, gündəlikdə duran məsələlər, qış mövsümünə hazırlıqla bağlı şəhər təsərrüfatında görülmüş işlər və həllini gözləyən məsələlərlə bağlı ətraflı məlumat verib. Qeyd olunub ki, şəhər təsərrüfatının qış mövsümünə hazır olması əhalinin istilik, elektrik enerjisi, təbii qaz və içməli su ilə fasiləsiz təmin edilməsi üçün şəhər icra hakimiyyəti tərəfindən tədbirlər planı hazırlanıb və bu tədbirlərin icrası istiqamətində bir sıra işlər görülüb. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov bildirib ki, son bir neçə il ərzində Sumqayıt şəhərində həyata keçirilən geniş miqyaslı abadlıq quruculuq tədbirlərinin nəticəsində şəhər əhalisinin fasiləsiz olaraq elektrik enerjisi, təbii qaz və su ilə təmin edilməsi üçün mühüm işlər görülüb. Müasir infrastruktur yaradılıb. Sumqayıt şəhər icra hakimiyyəti başçısının birinci müavini Fövqəladə Hallar Komissiyasının sədri Teymur Səmədov diqqətə çatdırıb ki, bugün əlaqədar qurumların qarşısında duran əsas vəzifə mövcud infrastrukturdan səmərəli istifadə edərək payız qış mövsümünə hazırlıq işlərini vaxtında və yüksək keyfiyyətlə başa vurmaqdır. Daha sonra aidiyyatı qurumların rəhbərləri məruzələrlə çıxışlar ediblər. Qeyd olunub ki, əgər sərt qış gələrsə, hər bir qurum öz üzərinə düşən öhdəçiliyi layiqincə həyata keçirəcək. Hər hansısa problem yaranarsa, dərhal reaksiya veriləcək və problemin aradan qaldırılması üçün zəruri addımlar atılacaq. Onu da bildirək ki, Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov tərəfindən mütəmadi olaraq bu istiqamətdə müşavirələr həyata keçirilir. Müşavirənin sonunda şəhər rəhbəri aidiyyatı qurumların rəhbərlərinə qışa hazırlığı sürətləndirmək, mövcud problemləri qısa müddət ərzində aradan qaldırmaqla bağlı tapşırıqlarını verib. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.